Azərbaycan ilə Türkiyə arasında bağlanmış hərbi sahədə əməkdaşlıq haqqında sazişə əsasən, Bakıda keçirilən Mustafa Kemal Atatürk 2021 birgə döyüş atışlı taktiki təlimlərində növbəti təlim döyüş tapşırıqları icra edilib. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Təlimlər zamanı 1-ci eşalon bölmələrin həmlə həddinə çıxması, şərti düşmənin mina sərhəddində keçidlərin açılması və həmin sərhədlərdən keçməsi, şəxsi heyətin texnikalardan piyadalanması və həmləyə keçməsi fəaliyyəti də icra olunub.